Ukrayna regionda sülhün bərqərar olmasında və Azərbaycanın işğaldan azad edilən ərazilərində aparılan yenidən qurma işlərində iştirak etməkdə maraqlı tərəfdir. Ukraynanın infrastruktur naziri Vladislav Krikli Gəncədə səfərdə olarkən ölkəsinin Qarabağda iqtisadi sahənin inkişafında kömək etməyə hazır olduğunu bildirib. Şəhər rəhbərliyi ilə görüşən nazir Vladislav Krikli Azərbaycanın qələbəsi ilə Qarabağ münaqişəsinə son qoyulmasının regionda davamlı sülhə gətirib çıxaracağına inandığını deyib. Bundan sonra işğaldan azad olunan ərazilərin bərpasının əsas prioritet məsələ olmasına diqqət çəkib. Ukraynalı nazir hər tərəfli əlaqələrin getdikcə daha da şaxələndiyini önə sürərək ölkəsinin Azərbaycanla əməkdaşlığa böyük önəm verdiyini vurğulayıb. Vladislav Krikli Gəncənin Ukraynanın iqtisadi planda maraq dairəsində olduğunu da deyib. Şəhərin potensialı ilə tanış olarkən nümayəndə heyəti ilə birlikdə Nizami yurdunda fəaliyyət göstərən fabrik və zavodlara baş çəkdiklərini əlavə edib. Gəncə ilə Odessa arasında müxtəlif sferalarda əlaqələrin qurulması və birbaşa təyyarə reyslərinin açılması yönündə səy göstərdiklərini bildirib. İcra hakimiyyətinin başçısı Niyazi Bayramov iki tərəfli əlaqələrin yaradılması və inkişafı istiqamətində əməkdaşlığa hazır olduqlarını qeyd edib. Vladislav Krikli'nin rəhbərliyi etdiyi nümayəndə heyəti Ermənistanın müharibə zamanı Gəncədə törətdiyi cinayətlərlə də yaxından tanış olub. Qonaqlar oktyabrın 11-də şəhərdə erməni terror nəticəsində çoxsaylı insanın öldüyü, yaralandığı və böyük dağıntıların yarandığı əraziyə gəliblər. Həlak olan din sakinlərinin xatirəsinə ehtiram əlaməti olaraq dağıdılmış əraziyə gül dəstələr düzüblər. Qeyd olunub ki, ermənilər Gəncədə əhalinin sıx yaşadığı müxtəlif əraziləri Toçka, Uz, Smerç, Skat və digər raketlərlə gecə saatlarında atəşə tutublar. Bu hücumun həyata keçirilməsi çoxlu sayda dinc insanın qətlə yetirilməsi məqsəd daşıyıb. İlk növbədə hamıya başı üzərində aydın səma, sülh arzulamaq istərdim. Analoji hadisələr bir də baş verməsin. Gəncədə dinç əhalinin başına gələnlər bir daha yaşanmasın. O cümlədən Qarabağ ərazisində də həmişə sülh, əminamanlıq, sakitlik olsun. Bölgədə uzun illər rifah bərqərar olunsun. Qarşımızda duran bir neçə məsələ var. Ukrayna olaraq işğaldan azad olunan ərazilərin böyük bərpa planında, aparılacaq sürətli və məqsəd yönlü quruculuq işlərində iştirak etməkdə maraqlıyıq. İqtisadi sahədə və nəqliyyat infrastrukturunun inkişafı məsələlərində kömək etməyə, əməkdaşlıq əlaqələri çərçivəsində əhalinin oraya qayıdıb yaşaması üçün müvafiq şəraitin yaradılması istiqamətində çalışmağa hazırıq. Ukraynalı nazir Gəncə səfəri çərçivəsində Azərbaycan Dövlət Aqrar Universitetində olub. Vladislav Krikliyə universitetin ölkədə yeganə aqrar ali təhsil ocağı olduğu bildirilib. Adanın fəaliyyəti haqqında məlumat verilib. Universitetin dünyanın 30 ölkəsindən 100-ə yaxın ali təhsil ocağı ilə elmi əlaqələr qurduğu diqqətə çatdırılıb. Daha sonra Aqrar Universitetlə Odessa Milli Aqrar Universiteti arasında rektorların iştirakı ilə onlayn formatda əməkdaşlıq memorandumu imzalanıb. Azad Rəfi, Kamran Laycov, Gəncə.